Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ermənilərin təxribatlarının artmasında gözlənilməyən bir şey yoxdur. Əgər biz ümumiyyətlə Ermənistanla münaqişə başlayandan və onların işğalçılıq siyasətindən bugünə kimi nəzər salsaq görərik ki, ermənilər dəsti xətti eynidir. Heç nə də dəyişməyib. Hələ dəyişə də bilməyəcək kimi görünür. Bunu Milli Azadçıqlamasında ehtiyatda olan polkovnik hərbi ekspert Şair Ramaldanov deyib. O bildirib ki, Ermənistan müəyyən təzyiq altında sülh müqaviləsinə qol çəkməmək üçün belə bir gərginlik yaradır. Sülh sazişinin imzalanmasına doğru gedildiyi bir vaxtda bunu istəməyən istər Ermənistan daxili, istərsə də xarici revanşist qüvvələr, diasporalar, bəzi iri dövlətlər Azərbaycanın zəfərini həzm etmək istəmirlər. Təbii ki, bu da sərhəddə təxribatların çoxalmasına gətirib çıxartdı.